Merhaba xalq, cəsarətli yadelliyə boyun eğməz rəşadətli Azərbaycan toplumu. Bugün sizə aylıq əmək haqqı 1000 manatdan bir qədər artıq olan ancaq özünə imarətlər quran, Qarabağ qazisini dələduz adlandıran milyarder Kürd icra başçısından danışacağım. Bəli, milyarder. O icra başçısından ki, gah insanların gözü önündə Kolumbiya bayrağını, erməni bayrağı bilib onu açdırıb yumruluyur, sonra isə öz savadsızlığını gizlətmək üçün təkzib verir, üstəlik xalqın büdcəsindən oğladıqları ilə talayıb qarət etdiklərini ictimailəşdirən jurnalistləri erməni məxluqlar adlandırır. Onlara hədə-qorxu cinayəti gəlir, təhqir etdirir. Gah da gənclərlə ringə çıxıb Məhəmməd Əli kimi boksiyorluğa baş qoyur. Adamlardan qurtarmayıb, mal-qara işinə də girişib, heyvanların otulağını, örüşünü də vergiyə bağlayır, indi sizə təqdim edəcəyimiz icra başçısı. Beləliklə, sərgüzəşlərlə dolu hoqqaları olan Daşkəsənin icra başçısı Əhəd Abiyevdən danışırıq. Milyarder padişah Gəncədən Masallıya, Xaçmazdan Daşkəsənə, Göygöldən Qubaya, Nabrandan Badamlara qədər bir neçə yerdə çox mərtəbəli mənzillərə, villalara sahibdir. Restoran mı deyirsən? Varıdır. Ticarət bazarı, o da problem deyil. Otel, neçə dənə istəsən? Adam sütçülük kompleksinə, çoxlu obyektlərə, hektarlarla torpaq sahələrinə, univermağ, yanacaq doldurma məntəqəsi, çoxlu sayda dükkanlara, kombinata, həmçinin Bakıda, milyonerlər məhəlləsində villaya və paytaxtda ən azı daha 4 mənzilə sahibdir. Necədir sizin üçün? Daha betəri isə adamın dəyəri milyonlarla ölçülən mülkləri, otelləri və istirahət mərkəzləri varmış. Var oğlu, var. Qul huvallahu əhəd. Yox, yox, mövzumuz dindən imandan danışmaq deyil. Əhəd Abiyevdən danışırıq. Əziz izləyicilər, sizdən çox-çox önəmli bir xahişim var ki, videomuzu sonacan, amma lütfən sonunacan izləyəsiz. Bir də elə bu an bəyənəsiz. Agah olun ki, kariyerasında konserv zavodunda başlayan, ardından texnik, iqtisadçı, müfəttiş və şöbə müdiri kimi vəzifələrdə çalışan deputat və icra başçısı olduqdan sonra isə nəhəng biznes səltənətinə sahib olan 63 yaşlı Əhəd Abiyev. Əhəd abi kiçik rayonun ancaq böyük padişahıdır. Korrupsiya əməllərindən də əl çəkmir. Milliyyətcə Kürd olan 15 ilin deputatı, 9 ilin icra başçısı olan Əhəd Abiyev. İt ilində doğulan və sərvət toplama hərisi olan Əhəd bəy başçısı olduğu illərdə Daşkəsənin Əhədini kəsib desək yanılmarıq. Qurban olasan ayağımın altındakı ambala. Əhədi üçəsən. Hə. Adam 24 ildir ki, yüksək kreslolarda əyləşir. Biləsiniz ki, yapçı Əhəd bəyin dəyəri milyardı vuran sərvətlərindən 60-a yaxın mülkündən danışacağıq sizə. Bəli, bəli, adamın biznes səltənəti varmış. Özü də 60. Milyarder deyə biləcəyimiz deputat dövlət başçısı İlham Əliyevin 12 yanvar 2018-ci il tarixli sərəncamı ilə 2-ci dərəcəli vətənə xidmətə görə ordenlə təltif edilib. Beləliklə, adı dəfələrlə şübhəli tender oyunları, korrupsiya və rüşvət qalmaqalında hallanan balaca padişah Əhəd Abiyevin tükənməz biznes səltənəti ilə tanış olun. Deyim ki, Əhəd bəyin yaxınlarının da qohumlarının adına keçirdiyi ailə biznesi ilə bağlı sizə təqdim edəcəyimiz bilgiləri Demokrat Az, Meydan TV, PAZ və s. kimi yerli mətbu media qurumlarına istinadən təqdim edirik. Beləliklə, 1. İsti su zonasında 10 hektar ərazidə yerləşən Türkan Sağlamlıq Mərkəzi. İsti su zonasında yerləşən keçmiş Mətləb Bulağı, yəni indiki adı ilə İslam Bulağı istirahət mərkəzi. 2. 3. Masallı şəhərində köhnə çörək kombinatı. Mətbuat yazır ki, kombinat 0,70 hektar torpaq sahəsinə sahibdir. 4. Masallı şəhərində yerləşən Univermaq binası. Hələ bunlar Əhəd bəyin yaxınlarındır. 5. Masallı şəhər bələdiyyəsinə məxsus olan və Həsənli kəndinə yaxın ərazidə yerləşən 100 hektar torpaq sahəsi. Ərazisi 40 hektar olan Vatikan ölkəsindən daha böyük əraziyə sahib imiş Əhəd adlı bəy 100 hektar. Ümidvaram ki, araşdırmamızdan sonra Dövlət Təhlükəsizlik Xidməti yoldaş Abiyevi yad edəcək və
Gelmişsin otağınam, oyadam seni. Havasını da attıracak. Devam edirik. 6. Sütçülük kompleksi, Qızılağac kəndində yerləşən tikili. 7. Əmoğlu, gel görün buraya bir obyektdə sənə qurban deyib, Xan Çınar bazarı ilə üzbəyiz tikilən bazarı da Əhəd bəyə verir əmsoğlunun adına keçirir. Əziz izləyicilər, sadaladıqlarımız sizin üçün sadəcə rəqəm və hərflərdən ibarət söz birləşməsi ola bilər. Ancaq həmin mülklər yüz minlər və milyonlar deməkdir. Həm də taleyimizdən, gənc balalarımızın boğazından uğurlanmış olan pullar neçə arzunun gözünüzdə qalması deməkdir. Gəlin sizə bir qədər də Əhəd bəyin biografiyasından danışım. Sonra onun digər əmlaklarının siyahısını da davam etdirək. Nə kəramətdirsə, 15 ilin deputatı və 9 ilin icra başçısı olan Əhəd bəy doğru dürüst hansı illərdə təhsil alıb bunu gizlədir. Yazılmır biografiyasında. Sanıram vəzifəyə gəldikdən sonra pullama alıb ya almayıb analiz edə bilməyək deyə bunu gizli saxlayır. Biləsiniz ki, Əhəd bəy yüksək vəzifəyə yiyələndikdən sonra Təfəkkür Universitetində də hüquq fakültəsinin diplomuna sahiblənir və ya o universiteti bitirir. İzahla desəm, 1995-96-cı illərdə açılan universitetə tutalım elə həmən də qəbul olur bizim Əhəd bəy. Yəni 97-ci ildə və 2001-2002-ci illərdə də bitirib oranın diplomunu alırsan. Bu isə o deməkdir ki, ən azı Əhəd bəy 43 yaşlarında və ya daha gec universitet tələbəsi olub. Necədir sizin üçün? Bura Azərbaycandır. Əlbəttə ki, vəzifən oldusa, Azərbaycanda pulla ala bilməyəcəyin az şey var. Xəbəriniz olsun ki, bir vaxtlar Milli Məclisin regional məsələlər daimi komissiyasının üzvü olan Yoldaş Abiyev Azərbaycandan Portuqaliyaya, Əlcəzairdən Hindistana qədər gedib çıxıb. Xalqın əhədini kəsən Əhəd bəyin ailə biznesinə mənzilləri və dəbdəbəli bahalı villaları ilə davam edirik. 8. Daşkəsən rayon 20 yanvar ev 8 ünvanında mənzili 9. Nəsimi rayonunda bəli-bəli Bakıda Səməd Vurğun küçəsi ev 58 ünvanında mənzil 10. Nərimanov rayonu Qaşqay küçəsində ev 102 ünvanında mənzil 11. Elə eyni rayonda Mirəli Qaşqay küçəsində 100 ünvanında yerləşən 20 sota yaxın torpaqda inşa etdirdiyi 4 mərtəbəli villası, 20 sot və 4 mərtəbəli villa və Bakıda. Milyonerlər məhəlləsi kimi tanınan Teymur Əliyev küçəsində daha bir villası var. 13, 14, 15, 16 Gəncədə, Göygöldə mənzilləri və bağ evləri var. 17, 18, 19 Badamdaqda 3 ədəd villası var. Qaradağ rayonu Noxtanı qəsəbəsində milyonlarla manat qiyməti olan başqa bir bağ evi də var başçının. 21, 22, 23, 24, 25, 26, 27, 28 Qaxda, Nabranda, Xaçmazda, Qubada istirahət mərkəzləri və otelləri varmış. Bəli, yanlış eşitmədim. Tələsməyin, siyahı hələ yarı olmuyor. Adının anlamı tək, bərk yorulmaq, taqətdən salmaq olan Abiyev icarə başçılığını etdiyi illərdə Daşkəsən cəmaatını taqətdən salıb. Əhəd bəy tələsik sərvətlə milyardlara ulaşmağın arxasında rayon cəmatı isə qarsızlıqdan, örüş otlaq üçün yaylaqsızlıqdan, torpaqlarının müsadirə edilməsindən və susuzluqdan narazıdır. Görünən odur ki, soyadının anlamı mavi, böyük qardaş və su rəngi olan Əhəd bəy su tökməyib vəzifədə olduğu illərdə xalqın yaralı barmağına. Bunun yerinə ölkə coğrafiyası boyunca adam ciddi şəkildə sərvət hərisliyinə girişib. İzlədiyiniz kimi, balaca padişahımız nəsil və şəcərədə əmlak, mülk keçirməyə adam saxlamayıb. Dəyərli izləyicilər, verilişin mətnini sizin üçün hazırlayarkən, bu yazıya ən yaxşı başlıq nə olar deyə sual edərkən, ağlıma bir tayfanın top dağıtmaz varidatı, yüksək vəzifələr, əmlaklar və kreslo şöhrət pərəsti gəldi. Əhəd bəy mallı hallı mülklü kişilərdəndir. Masallının və Daşkəsənin az qala yarısını özəlləşdirən balaca kral sərvətbaz məmurdur. O, Əhəd abi elə-belə adam deyil. Pullu kişilərdən olan milyarder icra başçısı ağbəniz, ağətli, yekə bəylərdən biridir. Üstəlik adam təqaüd yaşında olsa da hələ də vəzifəsində ilişib qalıb. Yazılan xəbərlərə görə maaşı 1000 manat olan Əhəd bəyin qarət etdiyi, aldığı əmlaklarla gözü doymayıb. Sən demə, çobanlara heyvan örüşləri üçün, yəni otlağı üçün yaylağı da xəraca bağlayıbmış.
Çobanlar isə martdakı barmaq ifadəsi ilə desək, yaza çıxacaq oğlağım gözləntisi ilə və fəryadı ilə oğlaq bürcündən olan Əhəd bəydən qurtulacaqları həmin günləri xəyal edirlər. Dəyərli izləyicilər, lütfən verilişimizi bəyənərək videonun altında fikirlərinizi yazın ki, digər vətəndaşlar da xalqdan qarət edilən milyardlardan, talanan pullardan agah olsun. Siyahıya davam edərək bildirim ki, Masallı şəhəri ərazisində xeyirləşən Moskviç maşın təmiri emalatxanası, yəni sahəsi təbii ki 1 hektardır o obyektlərə məxsusdur. Masallı şəhərində 3311 kvadrat kilometrlik başqa bir torpaq sahəsi də onlarındır. 3311. Kəlməsinə milyonluq tapşırıqlar edən bir zənginə yerin altını üstünə çevirən bu balaca şahımız Masallı şəhərində 720 kvadrat metrlik dükan yerini də özününkülərin adına rəsmiləşdirib. Qayınları boş saxlamaq olarmı sizcə? Deyib, görün buraya bir obyektə sənə qurban deyərcəsinə yoldaş başçı Masallı şəhərində 505 kvadrat metrlik torpağı Qadir Abiyevin qayını İsmailov Tahir Sahibbəyli oğlunun adına sənədləşdirib. 33-cü Masallı şəhərində 400 kvadrat metrlik dükan yeri 34 Şərifə kənti ərazisində yerləşən köhnə yemçilik birliyini 4,5 hektar torpaq sahəsi və tikililəri ilə birlikdə Abiyevin ailə biznesi sırasına daxil edilib. Hektarlar. Təkcə bunlardır mı? Əlbəttə ki, yox. Bakı-Astara magistral yolunun təzə Alvadı kəndində meşə zolağını da qanunsuz olaraq orada tikilmiş görüş restoranı da bu ailəyə məxsusdur. Oldu 35, dəniz kənarında yerləşən və Çaxırlı kəndinə məxsus olan geniş torpaq sahələri və 37-ci ferma binaları qanunsuz olaraq Abiyevlərin mülkiyyətinə keçirib. İstusu avtomobil yolu üzərində Şırçır bulağının kənarında 6 ədəd kotteç. Bəli, 6 ədəd kotteç və 39-cu geniş bir ərazisi olan yer də bu Abiyevlərin mülkiyyətindədir. Əhəd Abiyev qardaşına da gün ağlayaraq Azər Altaş Qardaşları şirkətinin ərazisini 16 nəfərin həyatyanı torpaq sahəsi olmasına baxmayaraq buranı da Qadir Abiyevin adına sənədləşdirib. 40-ı çıxdı, amma yoldaş Əhəd bəy hələ də sağdır. Ey Azərbaycan xalqı, oyanmaq, tələb etmək lazımdır. Dilənçi gününə salınmışsınız. Adamlar hər yeri zəbt edərək milyardlara sərəncam verir. 41-ci Masallı şəhərində keçmiş Raykop ittifaqa məxsus 2 mərtəbəli bina, 42-ci Masallı şəhər Həmid Sultanov küçəsində torpaq sahəsi ilə birlikdə köhnə yanacaq doldurma məntəqəsi və dəyirman, 43-cü Masallı şəhərində yerləşən köhnə agrokombinatın 3 mərtəbəli binası və 44-cü bu elə Masallının avtomobil seriyasıdır. Masallıda 0,60 hektar torpaq sahəsi və 45-ci həmin şəhərdə 0,20 hektar torpaq sahəsi. Biləsiniz ki, eyni şəhərdə Talşanov prospektində 0,10 hektar torpaq sahəsi də Abiyevlərindir. Masallının kralı deyə biləcəyimiz Abiyev, dükanlarında olsun deyib bu şəhərdə 320 kvadrat kilometrlik dükan yerinin yaxınlarının adına özününküləşdirib. 48-ci Masallı şəhəri Xan Çinar bazarının arxasında yerləşən 3,15 hektar torpaq sahəsi onlarındır. Hə, Bala Təklə kəndi ərazisində 6 hektar torpaq sahəsi də Əhəd bəylikdir. 50-ci Masallı şəhərində 0,34 hektar torpaq sahəsi və 150 kvadrat metrlik dükan yeri Əhəd bəy əmsinin də unutmayıb, daha bir əmlakı Masallı şəhərində 144 kvadrat metrlik dükan yeri və 52-ci Masallı şəhərində 130 kvadrat metrlik bambaşqa dükan yeri 60-a az qaldı. Yoldaş başçı Viləş çayının yatağında dövlət mülkiyyətində olan və ümumilikdə 3 hektar torpaq sahəsini, 54 Masallı şəhər Xan Çinar bazarının yanında da başqa bir torpaq sahəsini, 55 qayını unutmaq olarmı sizcə? Əlbəttə ki, yox. Elə bu minvalla Masallı şəhərində 72 kvadrat metrlik dükan yerini Abiyev Nadirin qayını Qasımov Bahəddin Qafuroğlunun adına rəsmiləşdirib. Bəs baca oğlunu necə? Yox deyirsinizsə, düz bilmirsiniz. O da unudulmayıb. Masallı şəhərində 0,20 hektar torpaq sahəsi Əhəd Abiyevin bacısı oğlu Salmanov Tapdıq bəy Müzəffəroğlunun adına sənədləşdirilib. Və 57-ci Masallı şəhər Əlibala Əliyev küçəsində 0,60 hektar torpaq sahəsi üstəlik 58 Masallı şəhərində yerləşən köhnə kitab evinin 2 mərtəbəli binası 59-cu Viləş çay su dəryaçasının kənarında İsi kəndində başqa bir torpaq sahəsi və 3 mərtəbəli ev Qadir Abiyevin adına özəlləşdirilib. Və sonuncu deyəcəksiniz ki, şükür çatdıq.
Yəni 60-cı Bakı-Astara magistral yolunun kənarında meşə zolağına bitişik 2 hektar torpaq sahəsi qeyri-qanuni olaraq Abiyev Qadir Mikayıloğlunun istifadəsindədir. Mətbuat bunu deyir. Hə, adam bir də Daşkəsənin məşhur Xoşbulaq, Xaçbulaq və ya istirahət mərkəzində ağacları kəstirərək özü üçün qəsr tikir. Qəsr. Boşuna padişah demirəm ki ona. Əhəd bəy bir vaxtlar Kolumbiya bayrağını yumruqladığı üçün bu ölkənin mətbuatında gündəm olmuşdu və həmin xəbərlərdə bildirilirdi ki, bu təfəkkürlü əməl iki ölkə arasında siyasi, diplomatik qalmaqala səbəb ola bilərdi. Sonda bildirək ki, bunlardan əlavə bir neçə il öncə mətbuatda yazılan xəbərlərdə Əhəd Abiyevin Daşkəsəndəki mədənləri şərikli işlətməsi barədə məlumatlar dolaşırdı. Tonlarla filizlərin daşınıb Gürcüstana ucuz satılmasını deyirəm. Dövlətimiz bilsin və bunlar hələ bilinənlərdir və ölkə içində olanlardır. Avropada və digər dünya ölkələrində nələri var və bilinməyənlər də üstünə gəldikdə rahat şəkildə Əhəd Abiyevin şirkətlərinin sərvətlərinin sayının yüzə çıxacağını deyə bilərik. Ey Azərbaycan, oyan! Normal ölkədə balaca rayonun bu qədər sərvəti, başçısının bu qədər sərvəti üzə çıxarılsaydı, siyasi qalmaqal olar, ölkə silkələnmə yaşayardı. Amma Azərbaycanda bu normal hal kimi görünür artıq. Qərar vermə anıdır. Bu hallara ya normal baxacaq, əbədi olaraq, ya da bu tipli məmurlarla mübarizə aparılacaq. Bizdən hərəkət, sizdən bərəkət. Beləliklə, verilişimiz tamamlanmaq üzrədir, dəyərli izləyicilər. Studiyada Arzu Sayadoğlu idi. Bacarın, salamat qalın.